Dağların qoynunda yaşıl bir kənd var idi. Elvan saray, güllü bağ, gen nəbət var idi. Neçə dodağı şəkər, söhbəti qənd var idi. Neçə incə bir gözəl, zülfü kəmət var idi. Yoxdu daha nağıldı, itdi, batdı, dağıldı. Mənim şinin qafiyəm, mənim üçcə heycalım, Xocalım, ay Xocalım. Ağzından alov saçan silahlar yedi səni. İştahlar, nəfslər, tamaqlar yedi səni. Başlanmaz, yorulmaz günahlar yedi səni. Göydə Allahdanam, Allahlar yedi səni. Heç Allah... Heç Allah... Bir dəqiqə... Allah götürərim qisasımı gec alım. Xocalım, ay Xocalım. Necə ki yer üzündə yamanlar, pislər yaşar. İçi dolu qurd olan nankör həbslər yaşar. Dumanlı beyinlərində dumanlı hisslər yaşar. Necə ki şeytanlar, cinlər, iblislər yaşar. Gərək hər gün, hər saat yağlılardan öz axım. Xocalım, ay Xocalım. Quruyub cadar olmuş dodaqlara nə deyim? Kəsilmiş biləklərə, barmaqlara nə deyim? Qar altında buz olmuş ayaqlara nə deyim? Yaxınlar eşitmirsə, uzaqlara nə deyim? Tanrı rəva bilməsin, mən bu dərddə qocalım, Xocalım, ay Xocalım.